bizi dünyanın her yerinden izleyen aziz həmvətənlərimiz. Mən Azərbaycanlıyam Milli Birlik Yarışmasında xoş gördük sizi. Məşğuliyyətim, hobbilərim əsasən boksla məşğul olmaq, tarixi şəxsiyyətlər haqqında kitablar oxumaq və ya tarixi şəxsiyyətlər haqqında əlavə məlumatlar toplamaq. Razım Rzayev, 1997-ci ildə Bakıdan olmuşam. 2015-ci ildə Memarlıq və İnkişaf Üniversitesində daxil olmuşam. Boş vaxtlarımı demək olar, əksəriyyətini kitab oxumaqla keçirirəm. Agatha Christie, bir də yeni müəllif başlamışam, UNESCO. Boş vaxtlarımda kitab oxuyuram, məşğuliyyətim taekwondo idman növü ilə məşğuluram. Respublika üzrə çıxmışam 3-cü yerə. 3-cü yerə. Bakı üzrə çempion olmuşam. Çox oxuyun, çox öyrənin, mariflənin, təkmilləşin və bütün bunların işığında vətənimizi tanıyın və tanıdın.